Hazırda bir çox dövlət qurumu yanında ictimai şuralar fəaliyyət göstərir. Bəs görəsən bu şuralar hansı işləri yerinə yetirir, onlar hansı mexanizm əsasında yaradılır və fəaliyyəti nədən ibarətdir? Xülasə, ictimai iştirakçılığın müxtəlif formaları var. Məsələn, ictimai rəyin öyrənilməsi, ictimai dinləmələr, müzakirələr, məsləhətləşmələr, qanun sahələrinə rəyin verilməsi və s. Elə ictimai şuralar da ictimai iştirakçılığın formalarından biridir. Bu şuralar mərkəzi yerli icra hakimiyyəti orqanları və yerli özünü idarə etmə orqanları yanında məşvərətçi qurum kimi fəaliyyət göstərir. Eyni zamanda qərarların qəbul edilmə prosesində vətəndaşların və vətəndaş cəmiyyəti institutlarının iştirakının, ictimai rəyin nəzərə alınmasının təyin edilməsi məqsədlərinə xidmət edir. Bundan əlavə, ictimai şuralar icra hakimiyyəti orqanlarında ictimai etimadın bərqərar edilməsində əhəmiyyətli töhfə verə biləcək alətlərdən biridir. İctimai şura daimi fəaliyyət göstərən dialoq platformasıdır və seçki yolu ilə vətəndaş cəmiyyəti qurumlarından, yəni yüksək səriştəyə müvafiq sayda illərlə qazanılmış və iş təcrübəsinə malik qeyri-hökumət təşkilatlarından təşkil olunur. Bu da məsləhətləşmələr zamanı onların peşəkar rəylərini təqdim etmələrinə, eləcə də qanunvericiliyin icrasına monitoring və qiymətləndirmələrinə imkan yaradır. Ədliyyə Nazirliyi yanında İctimai Şuranın üzvü Əli Məmməd Nuriyevin sözlərinə görə ictimai iştirakçılıq haqqında qanun qərarların qəbulu prosesində İctimai Şuranın aktiv rol oynamasına imkan yaradır. Onların rollarının reallaşdırılması, bütünlüklə qəbul edilməsi üçün hər bir nazirlikdə, digər müvafiq mərkəzi yerli icra hakimiyyəti orqanlarında ictimai şuralar yaradılmalıdır. Artıq bu proseslər genişlənməyə doğru gedir. Əvvəlki illərdə mərkəzi icra hakimiyyəti orqanlarında yaradılan ictimai şuraların sayı o qədər də çox deyildi. Amma ötən il sentyabrında Korrupsiya Qarşı Mübarizə Komissiyasının yeniləşmiş tərkibi də iclası oldu və bu iclasda vətəndaş iştirakçılığının daha da dərinləşdirilməsi, ona real məzmun verilməsi ilə bağlı ictimai iştirakçılığın formalarına minun ictimai şuraların bütün dövlət qurumlarında, mərkəzi icra hakimiyyəti orqanlarında, yerli icra hakimiyyəti orqanlarına təşkilin məsələsinin sürətləndirilməsi və qanunun tələblərinin icra edilməsinə adekvat yanaşmanla bağlı tapşırıqlar verildi. Bilirsiniz, qanun 2014-cü il iyun ayının 1-dən qüvvədə idi, lakin ötən illərə qədər cəmi 11 mərkəzi icra hakimiyyəti yanında ictimai şuralar yaradılmışdı. 2020-ci ilin sonu və 2021-ci ilin əvvəllərindən etibarən müvafiq tapşırıqlara əsasən ictimai şuraların yaranması prosesi daha da sürətlənməyə başlayıb. Dövlət Miqrasiya Xidməti yanında İctimai Şuranın sədri Azər Allahverənov qeyd edib ki, İctimai Şuralar dövlət orqanları ilə ictimaiyyət arasındakı səmərəli informasiya mübadiləsinin təmin olunması, cəmiyyəti narahat edən məsələlərin dövlət qurumları qarşısında qaldırılmasında mühüm rol oynayır. Mərkəzi icra hakimiyyəti orqanları ilə cəmiyyət arasında müəyyən dövrlərdə bir növ soyuq bir münasibət var idi. Hətta qeyri-hökumət təşkilatları da müəyyən mənada dövlət qurumları tərəfindən bəzi hallarda böyük rəğbətlə qarşılanmırdı. Amma İndi bildiyiniz kimi vəziyyət kardinal şəkildə dəyişilibdir və bugün dövlət vətəndaş cəmiyyəti institutları bu prosesdə kifayət qədər fəallıq nümayiş etdirən bir tərəflərdir. Yəni, bax, bu kimi məsələlərin daha səmərəli şəkildə həyata keçirməsi üçün ictimai şuralar olduqca vacib alət hesab olunur. Yəni, bir sözlə desək, ictimai şuralar dövlət qurumları ilə ictimaiyyət arasında işbirliyinin, dövlət siyasətinin effektivliyini müəyyən edən tərəfdir.